Salam əziz izləyicilər. Daha bir uğurlu nəticəmizi sizinlə paylaşacağıq. Fatimə xanım bizə müraciət edərkən yüksək dərəcəli mürəkkəb miopik astigmatizmdən əziyyət çəkirdi və görmə faizləri çox aşağı idi. Dünən icra etdiyimiz Alzheimer lazer əməliyyatından sonra hal-hazırda 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Bəli, mən 10 ildən çoxdur uzaq görmədən əziyyət çəkirəm və eynələrdən istifadə edirəm. Bu il qərarı aldım ki, artıq bu eynələrdən qurtulmaq zamanıdır. Ona görə də biraz araşdırdım. Gülşən xanımın Instagram səhifəsi çıxdı qarşıma. İşləri ilə tanış oldum və yanına yaxınlaşdım, əməliyyat oldum. Yəni, inanın ki, eynəksiz dünyanı 100% görmənin xoşbəxtliyini heç bir sözlə ifadə etmək mümkün deyil. Ona görə də yəni, qorxmadan, tərəddüd etmədən vaxt eləyib Gülşən xanımın yanına yaxınlaşmağı tövsiyə edirəm hər kəsə.